Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. 3.12 sotda kürsülü qoşadaşla dikilmiş kubçalı 4 otaqlı çox gözəl həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Ev yerləşir Sabunçu rayonunun Sabolan qəsəbəsinin giriş hissəsində avtobus dayanacağına yaxındır. Qapıya kimi yol asfaltdır. Qazı suyu işığı çəkilib və daimidir. Həyəti böyükdür, ağac gül əkmək üçün də torpa sahəsi saxlanılıb. Sənəd torpan kubçası var, evə kubça almaq da mümkündür. Qiyməti 95 min manatdır, real alıcılara indirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Evin qarşısında balkonu da var. Həyəti maşallah olsun, böyükdür. Daxil olaq evə. Dəhlizi genişdir. Aboy vurulub, kombi istilik sistemi xətti çəkilib. Evə daxil olarkən sağ tərəfdə mətbəx, sol tərəfdə qonaq otağı yerləşir. Bura mətbəxidir. Mətbəxi böyükdür, mətbəxin ölçüsü 5-in 3-ədir. Bütün otaqları geniş, həm də şıxlıdır. Bura qonaq otağıdır, qonaq otağının ölçüsü 7-nin 5-ədir. Qonaq otağı çox böyükdür. Qiymətini təkrar qeyd edirəm. 95 min manatdır. Sənəd torpan kubçası var. Evə kubça almaq da mümkündür. Real alıcılara indirim olunacaq. Bu yataq otağının ölçüsü 5-in 3-ədir. Növbəti yataq otağı 4-ün 3-ədir. Ən böyük yataq otağı bu otaqdır, 5-in 4-ədir. Ev haqqında əlavə hər hansı bir sualınız olsa, videonun aşağı hissəsində əlaqə nömrəsi qeyd olunub, əlaqə saxlaya bilərsiniz.